Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bugün mövzumuza nəzər salsaq, ilişikli irsiyyət haqqında söhbət edəcəyik. Artıq biz sizinlə Mendel qanunlarını öyrəndik. Aydın oldu ki, Mendelin birinci, ikinci və üçüncü qanunları genetikada tətbiq olunur və alimlər də bunları bildiyiniz kimi əvvəlcə qəbul eləməmişdilər. Amma sonradan qəbul elədilər. Və aparılan təcrübələr zamanı müşahidə olundu ki, bəzən canlılarda Mendel qanunlarına uyğunsuzluq yaranır. Yəni, burada bizim dediyimiz dominantlıq qanunu, parçalanma qanunu, əlamətlərin sərbəst paylanma qanunu, bu qanunlara baxanda kənara çıxmalar müşahidə olunur. Görəsən, niyə belə olur? Bax, bu sual bir çox alimi düşündürdü. Və o alimlərdən, misal üçün, biri də təbii ki, artıq araşdırmağa başladı. Onda gəlin belə biz, nəzərdən keçirəcəyimiz bu sxemə belə nəzər salaq. Görəsən burada biz nə görürük? Elə bilirəm ki, siz buna baxıb deyəcəksiniz ki, burada biz ayrı-ayrı allellərin yerləşdiyini görürük. Yəni, burada allellərin hər birində genlər fikir verirsinizsə, ayrı-ayrıdır. Ancaq bura baxanda biz baxırıq ki, burada bir xromosomun üzərində müxtəlif allellər var. Deməli, elə bunu burada axtarmaq lazımdır ki, deməli, əgər belə bir biz nəzərdən keçirdiyimizi bir beynimizdə analiz eləsək, aha, deməli, burada yox. Bax, burada bu proses baş verə bilər. Ona görə də bu tədqiqat işini aparan Morgan oldu. Amerika Genetika Məktəbinin mütəxəssisidir və hətta o Nobel mükafatı laureatçısıdır. Deməli, bu təcrübələrini nə üzərində aparıb, hansı canlı üzərində aparıb? O və onun məktəbi, yəni Morgan və onun məktəbi. Təcrübələri aparıblar drozofil meyvə milçəyi üzərində. Sual oluna bilər, niyə onlar drozofil meyvə milçəyinə müraciət ediblər. Uşaqlar, drozofil meyvə milçəyinin əgər siz burada xromosom yığımına nəzər salırsınızsa, aydın olur ki, bunların xromosom yığımı 2N bərabərdir 4-ə. Yəni, 8 xromosomları var. Erkəyinin də, dişisinin də. Deməli, xromosom yığımı az olanda onlarda tədqiqat işi aparmaq əlverişli olur. Və yaxud da bunlara baxanda aydın olur ki, bax bunlarda qırmızı gözlülər var, ağ gözlülər var, düzdür, onlar ağ gözlülük deyəndə o mutasiyalar nəticəsində baş verən xüsusiyyətdir. Və bunlarda normal qanatlılar, bəzən uzun qanatlı deyirlər, qısa qanatlılar var, bədənləri boz rəngli olanlar var, bədənləri qısa bədənli olanlar var. Burada düzdür, biz dişi və erkəyi müqayisə eləyirik xromosom yığımına görə. Amma bunlara baxanda deməli, bu dediyimiz əlamətlər görünə bilər. Yəni, bu dişi və erkəkdə olan hamısı eynidir. Amma digər formalarda, təkrar eləyirəm, bunların, deyək ki, normal qanatlısı, qısa qanatlısı var. Bunların boz bədəni, bunların qara bədəni var. Bunların bədəni üzərində qısa tükçüklər olanlar var, yəni çıxıntılı olanlar var, olmayanlar var və s. Bir də ki, xromosom yığımı görürük ki, azdır. Onda bunlar üzərində tədqiqat aparmaq asanıdır. Və bunlar götürürlər tədqiqat işi üçün, aparırlar belə bir təcrübə. Fikir verirsinizsə, cədvəlimizə nəzər salanda, cədvəldə nə görürük? Görürük ki, boz bədən normal qanatlı milçəklər, qara bədən rudiment qanatlı milçəklərlə çarpazlaşdırılıb. Və bizim alınıb F1 nəslimiz. F1 nəslimizdə boz bədən normal qanatlı milçəklər, deməli, qara bədənli ilə çarpazlaşdırılanda burada nə alınıb? Burada görünür ki, hamısı boz bədən normal qanatlı olub. Yəni, bunların, təkrar eləyirəm, bax, burada olanların hamısında boz bədən normal qanatlı milçəklər olub. Ancaq boz bədən, fikir verirsinizsə, burada qara bədənli. Hamısı olub bunların boz bədənli. Amma burada biz nə görürük? Burada biz analiz edici çarpazlaşma görürük. Yəni, biz artıq burada heterozigot formanı görürük. Əgər mən, misal üçün, desəm ki, birincidə
necə çarpazlaşma aparılıb? Təbii ki, onda, onun çarpazlaşmasında biz bunu müşahidə eləyəcəyik. Onu müşahidə eləyəcəyik ki, burada A boz bədən normal qanad çarpazlaşıb qara bədən rudiment qanadlı milçəklərinə. İndi bunlardan qamet, təbii ki, siz bilirsiniz ki, AB qameti və alınır AB qameti. Və bunlar çarpazlaşanda AA, B, B. Hamısı olub boz bədən normal qanadlı milçəklər. Fikirləşirik ki, Mendelin qanunları özünü doğrultdu. Dominantlıq var burada. Yəni, boz bədən normal qanadlı milçəklər alınıb və bunlar artıq qanuna tabidir. Amma o götürüb həmin bu heterozigot formaları çarpazlaşdıranda məlum olub ki, bizim dediyimiz, yadımıza salsaq ki, sarı hamar toxumlarla yaşıl qırışıq toxumları çarpazlaşdırdıq və sonra F1-də alınanları bir-biri ilə çarpazlaşdıranda nə alınırdı? Neçə fenotip alınırdı? Təbii ki, siz deyirsiniz ki, 9, 3, 3, 1 nisbətində fenotip alınırdı. Amma artıq burada bu nisbət alınmır. Bunun səbəbi nədir? Onda həmin heterozigotları, yəni alınan bu heterozigotları qara bədən rudiment qanadlı milçəklərlə çarpazlaşdırıblar. Deməli, analiz edici çarpazlaşdırma aparılıb. Yenə də əgər biz Mendelin qanunlarını yadımıza salsaq, burada analiz edici çarpazlaşdırmada alınmışdı nisbətimiz necə? 1, 1, 1, 1 nisbəti. Yəni, hər bir formadan, yəni hər bir formadan, bu formadan təsəvvür eləyək ki, sarı hamarıdır. 25%. İkinci forma, sarı qırışıq. Yenə 25%. Desək burada, yaşıl hamar yenə 25% və yaşıl qırışıq yenə 25%. Bu nisbət alınmayıb. Deməli, bizim birinci nəslimizi çarpazlaşdırdıq bir-birləri ilə və alınan nəticə burada görünür uşaqlar. Biz bura nəzər salsaq, burada valideyn formalar və bu. Görürük, neçə faiz alınıb? 41,5%. Ancaq aralıq formalar, bax fikir verir sizə uşaqlar, aralıq formalar isə alınıbdır 8,5%. Sual olunur, bu niyə belə oldu? Uşaqlar, burada artıq siz gördünüz ki, bayaqki sxemdə genlər eyni, deməli, xromosom cütləri üzərində idi. Onda burada bizim cəmi iki cür qametimiz alınır. Yəni, burada alınır AB qameti və burada alınır AB qameti. Eyni ilə AB qameti və AB qameti. Onda bunlar çarpazlaşanda və burada iki hissə, yəni burada götürəndə A, A, B, B, yəni bu bundan, bu da bundan çarpazlaşanda bura iki yazırıq və bir də bizim A, A, B, B-imiz alınır. Belə götürsək, onda bu bizim boz bədən normal qanadlımız, bu bizim boz bədən normal qanadlımız, bu bizim qara bədən rudiment qanadlımız olur. Deməli, burada onda sual olunur. Burada iki forma alınmalı idi. Yəni, fenotipcə iki forma görünməli idi. Bəs bu niyə belə alındı? Yəni, burada bizim göstərdiyimiz bu niyə belə alınır? Uşaqlar, bunun səbəbi odur ki, 8,5%-in meydana çıxması nəyin nəticəsidir deyəndə, burada artıq biz görürük ki, bizim, bax bura nəzər salsaq, yadınıza salın meyvuzu, xromosom cütləri arasında kristangavir baş verir. Və bunun nəticəsində gen mübadiləsi baş verib. Fikir verirsiniz, rənglər dəyişib. Deməli, burada artıq aralıq bir formalar yaranır. Bu aralıq formalar nə zaman baş verir deyəndə məlum oldu. Gen mübadiləsi nəticəsində. Amma sizin ola bilər ki, məsələlər rast gəlsin. Desinlər ki, genlər ilişiklidir və burada Morganın qanunu çıxacaq meydana. Onda nə baş verir, neçə cür qamet verir? Tam dominantlıq mövcuddur deyəndə siz
Hər birinin iki cür qamet hazırladığını deyirsiniz. Amma maksimum neçə cür qamet hazırlayar deyəndə artıq burada siz 4 cür qamet əmələ gətirər ehtimalı ilə onlara yanaşırsınız. Onda buradan artıq Morgan nəticə çıxartdı. Əgər eyni xromosom üzərində genlər yerləşibsə, onlar nəsildən nəslə ilişikli surətdə ötürülür. Bax, ona görə də bəzi canlılarda Mendel qanunlarından kənara çıxma halları müşahidə olunur. Və onda gəlin burada belə bir bizim şəkilimiz var, buna nəzər salırıq. Görəsən, bu bizə nə deyir? Və burada biz görürük ki, burada deməli pomidor bitkisidir. Pomidor bitkisinin müxtəlif bir xüsusiyyətli nümayəndələrini görürük. Onlar bir-birlərindən fərqlənirlər. Yarpaqlarına görə, meyvələrinə görə, yəni burada cücərtilərinə görə, hətta çiçəyi versəydik çiçəyinin rənginə görə və s. fərqlənərdilər. Bunu burada verməkdə məqsəd nədir? Məqsəd budur ki, əgər artıq canlıların gen xəritələri düzəldilir və genlərin necə yerləşməsi müəyyən olunur, aydın olur ki, genlər bir-birinə nə qədər yaxın yerləşirlərsə, onlarda ilişiklik bir o qədər çox olur. Bax, təkrar eləyirəm. Genlər bir-birinə nə qədər yaxın yerləşirsə, onlarda ilişiklik bir o qədər çox olur. Bura nəzər salanda, burada biz rəqəmlər görürük. Fikir verirsinizmi? Bu rəqəmləri də kitabınızda var, yəni onlara diqqətlə nəzər salanda. Hətta bizə bəzən suallar meydana çıxır ki, suallar verilə bilər sizə ki, hansılarında ilişiklik daha çoxdur? Hətta sual verilə bilər ki, hansılarda ola bilər ki, ilişiklik az olsun söhbəti var, amma sərbəst keçmə ehtimalı da var. Onda biz nəzər salaq bura, belə bir tapşırıqlarınız var. Bu tapşırıqlarda bizdən soruşulanda ki, bunların hansında ilişiklik çoxdur? Təbii ki, mənə əgər A, S, S, K, və yaxud da burada görünən A, K verilərsə və yaxud da B, S verilərsə mən nəyi götürəcəm? Mən götürəcəm ki, ən yaxın olan bir-birinə A ilə B-dir və yaxud da B ilə C-dir və yaxud da C ilə D-dir. Deməli, bunlarda artıq gen mübadiləsi demək olar ki, nə olur? Çətin olur. Yəni, onlarda əgər nə qədər uzaqdırlarsa ilişiklik bir o qədər artıq elə bil ki, kənara çıxır, Kristangaver baş verir, amma yaxın olanda onların ilişikliyi çox olur. Bax, bu da genetikanın bir qanunudur. Ümid varam ki, siz bunu anladınız və oxuyub daha da dərindən onun qanuna uyğunluqlarına bir daha nəzər salıb, öz biliyiniz əsasında çalışmalarınızı da həll edəcəksiniz. Sağ olun, növbəti dərsimizə qədər. Salam dəyərli şagirdlərimiz, bugün biz sizinlə tiksikli quruluşa malik olan karbohidrogenlərin, doymamış karbohidrogenlərin yəni keçəcəyik. Bugünkü dərsimiz, yeni mövzumuz aromatik karbohidrogenlər, benzolun molekulunun fəza quruluşu, benzolun homologları adlandırılması və izomerliyi olacaq. Gördüyünüz kimi biz bura milli pul vahidimiz olan manat, yəni 50 manatının şəklini qoymuşuq. Bilirsiniz ki, bizim milli pul vahidimiz manat bizim milli dəyərlərimizdir və ona görə hər bir əskinazın üzərində bizim tariximiz və bizim milli dəyərlərimizə aid olan şəkillər yerləşdirilmişdir. Elmimizə aid olan, ədəbiyyatımıza aid olan şəkillər yerləşdirilmişdir. Bugünkü əskinazın da üzərində, yəqin hamınız 50 manatlığın üzərindəki şəkilləri görmüşsünüz. Bizim bu yəni dərsin 50 manatla nə əlaqəsi var? Dərsin izahatına keçək, artıq siz özünüz bu suala cavab tapacaqsınız. Bugünkü dərsimiz demək sikli quruluşa malik olan doymamış karbohidrogenlərin sinifidir və bunlara aromatik karbohidrogenlər deyilir. Başqa adları isə arenlərdir.
Tarixən bunlara ona görə aromatik karbidrogenlər deyilib ki, bunların ilk bəzi nümayəndələri xoş ətrə malik olub, yəni aroma ətir deməkdir. Amma sonrakı nümayəndələri, yəni çoxu, demək olar ki, əksəriyyəti heç də xoşa gələn iyə malik deyil. Amma sadəcə adları tarixi əhəmiyyət kəsb etdiyinə görə, ona görə də aromatik karbidrogenlər qalmışdılar. Demək, aromatik karbidrogenlərin ilk nümayəndəsi benzoldur. C6H6 ilə müəyyən edilir. Demək, bunun quruluşu, necə quruluşa malik olmasını ilk dəfə 19-cu əsrin ikinci yarısında öyrənmişdilər. Amma benzolun quruluşunun tisikli formasını 1865-ci ildə Alman kimyasçısı Kekule benzolun qrafik formulunu təklif etmişdir. Və Kekulenin bundan əlavə valentlik nəzəriyyəsi üzrə də böyük işləri olmuşdur. Və burada gördüyünüz kimi Kekulenin verdiyi bu qrafik formuluna əsasən benzol həlqəsində bir qat və iki qat rabitələr bir-birini ardıcıl əvəz edir. Və gördüyünüz kimi bir dəfə iki qat rabitələr burada yerləşirsə, digər tərəfində isə bax bu cür yerləşir. Əgər bu formula əsasən, bu qrafik formulu benzolun həqiqi formulu hesab olunmuş olsaydı, biz müəyyən təcrübələr göstərir ki, bir çox tədqiqatlar göstərir ki, məsələn, benzol bromlu suyu və kalium permanganatı rəngsizləşdirmir. Əgər burada iki qat rabitə varsa, demək, benzol bromlu suyu və kalium permanganat məhlulunu rəngsizləşdirməlidir. Amma bu formula görə, yəni bu xassəni benzol ödəmir. Demək, müasir təsəvvürlərə görə, yəni Kekulinin verdiyi qrafik formuluna əsasən bizim bir qat rabitələrimiz olmalıydı 0,154 nanometr gördüyünüz kimi. İki qat rabitə isə, burada məsəl üçün mən göstərim sizə, iki qat rabitə burada çəksək, bu olmalıydı 0,1134 nanometr. Amma biz müasir təsəvvürlər və təcrübələr göstərir ki, benzol həlqəsində ümumi rabitələrin hamısı eyni uzunluğa 0,1140 nanometrə bərabərdir. Və bu onu göstərir ki, benzolun həqiqi quruluşu başqa cürdür. Benzolun həqiqi quruluşu ilə tanış olmaq üçün gəlin biz ondan yaxından tanış olaq. Və benzolda əgər iki qat karbon atomları hamısı iki qat rabitə ilə birləşiblərsə və müasir təsəvvürlər bunu göstərir ki, bunlar iki qat hamısında iki qat rabitəsi var. Amma İki qat rabitədə biz bilirik ki, karbon atomları sp2 hibridləşmə halındadır. Və bu sp2 hibridləşmə halında olan bütün 6 dənə karbon atomu hər birinin arasındakı bucaq gördüyünüz kimi 120 dərəcə təşkil edir. Və burada da 120 dərəcə, burada da 120 dərəcə. Və rabitələrin uzunluğu isə 0,140 nanometrdir. Demək, bir karbon atomunda 3 dənə hibridləşmiş bulud var. Yəni sp2 hibrid buludu var və bunun bu 3 buludun biri hidrogen atomu ilə birləşib sigma rabitə yaradır. Bax burada görürsüz. Demək sp2s orbitalının örtülməsi nəticəsində 2 hibrid buludu isə sp2 digər karbon atomlarının sp2 hibrid buludları ilə örtülərək sigma rabitə əmələ gətirir. Və burada hər karbon atomunun bir dənə hibridləşməmiş p buludu qalır. Bəs bunlar necə olur? Və biz bunları ikisinin arasında göstərsək, onda bunlar arasında göstərmək mümkün olmur. Ona görə bu elmi tədqiqat metodları və yəni müasir təcrübələr elmin inkişafı nəticəsində məlum olur ki, sigma rabitələrdən əlavə, demək benzol həlqəsində 6 qeyri-polyar karbonla karbon atomu arasında, yəni karbon atomlar arasında qeyri-polyar sigma rabitə, 6 dənə də karbonla hidrogen arasında polyar sigma rabitə var. Demək, 12 dənə sigma rabitə var. Və burada hibridləşməmiş P buludları isə, demək, ümumiləşmiş, delokallaşmış P sistemi əmələ gətirir. Bax, gördüyünüz kimi həlqənin içərisində və 6 dənə P rabitəsi yaranmış olur. Demək, benzol molekulunda ümumi P sistemi əmələ gəlir. Demək, onda benzol molekulunda 12 dənə sigma rabitə və 6 dənə delokallaşmış P
bir rabitəsi mövcuddur. Və beləliklə, benzolun həqiqi quruluşu gördüyünüz kimi, bax bu şəkildə, içərisində həliqə çəkilmiş şəkildədir. Bu deməkdir ki, yəni burada 6 dənə delokallaşmış, yəni delokallaşmış deyəndə ümumidir. Heç bir karbon deyə bilməz ki, bu iki qat rabitə mənimdir və yaxud da digərinidir. Yəni bu rabitə ümumidir və 6 dənə sigma rabitə, burada pi rabitə mövcuddur. Və benzol molekulunun həqiqi qrafik formulu, bax gördüyünüz kimi bu 6 bucaqlı və içərisində dairə şəkilidir. Bu isə benzolun mil kürəcik modelidir, uşaqlar görürsünüz. Burada mavi dairələr, yəni mavi şarlar göstərir karbon atomlarını, qırmızılar isə hidrogen atomlarını göstərir. Və bu isə artıq delokallaşmış pi sistemidir. Demək, bütün aromatik karbohidrogenlərin molekulunda benzol nüvəsi olur və benzol nüvəsinin sayından asılı olaraq aromatik karbohidrogenlər bir nüvəli və çox nüvəli olur. İndi isə biz bunları çəkib göstərək. Demək, əgər bir dənə 6 bucaqlı varsa, bu bir nüvəlidir. Məsələn, benzol və yaxud da onun alkil törəmələri benzolun homologları. Çox nüvəlilər isə müəyyən cür birləşirlər. Məsəl üçün, bax, bu cürdə birləşə bilirlər. Yəni, bir-birindən bir sigma vasitəsi ilə ayrılırlar. Sonra bir-birinə, demək, metilen qrupu ilə birləşirlər. Məsələn, bunun adı, bax, bu çox nüvəli aromatik karbohidrogenin adı difenildir. Bu isə metilen qrupu ilə birləşdiyinə görə, demək, bunun adı olacaq difenil metan. Və bir də ki, nüvələrin bir-birinə birbaşa konsentrasiya olunmuş forması var. Yəni, heç bir sigma rabitə ilə yox, özləri bir-birinə tikilmiş vəziyyətdə olurlar. Bax, gördüyünüz kimi belə. Bunun isə adı naftalindir, uşaqlar. Bax, bu maddənin adı naftalindir. Və beləliklə, dediyimiz kimi, sikli quruluşa malik olan, yəni doymamış karbohidrogenlər, aromatik karbohidrogenlər bir nüvəli və çox nüvəli olurlar. Və buradakı gördüyünüz bu naftalin maddəsi çox nüvəli aromatik karbohidrogendir. Yəqin ki, naftalinin adı sizə tanış gəlir. 80-ci illərdə, 70-ci illərdə böyə adlanan həşəratdan paltarları yun məmulatlar, yəni yun lifləri qorumaq üçün, yorğan döşəklərin böyə tərəfindən yeyilməməsin deyə nənələrimiz qədim vaxtlarda sandığa və yaxud da ki, yorğan döşəyin arasına naftalin adlanan maddəni qoyurdular. Naftalin bilirsiniz ki, sublimasiya edən maddədir. Onlar ağ tabletkalar şəklində olurlar və buxarlanaraq liflərin arasına hopurlar. Həmin o böyə adlanan həşərat lifləri yemir. Böyə adlanan həşərat təbii liflərlə qidalanır və lifləri sıradan çıxardır. Yəni yun paltarları, yun xalçaları və yorğan döşəkləri tamamilə sıradan çıxardır. Amma hazırki devirdə naftalin konservogen maddə olduğuna görə onun istifadəsi məhdudlaşdırılıb. Yəni o şiş əmələ gətirir, bədxassəli şişin yaranmasında demək əsas törədicilərindən biridir. Bundan əlavə maşın və siqaret tüstüsündə yəqin ki bilirsiniz ki maşınların tüstüsü var və şəhərimizdə də iri şəhərlərdə də, sənaye şəhərlərində də maşınlar daha çoxdur və onların tüstüsü də daha çoxdur. Və siqaretin də tüstüsündə çox nüvəli aromatik karbohidrogenlər var. Həmin karbohidrogenlər də dediyimiz kimi konservogen maddələrdir və şiş xəstəliklərin yaranmasına ən başlıca səbəb törədən maddələrdir. Ona görə də biz atmosferi nə qədər təmiz saxlasaq, bir o qədər sağlam olmuş olarıq. İndi isə gəlin biz aromatik karbohidrogenlərin adlandırılması, izomerliyi və homoloji sırasına baxaq. Aromatik karbohidrogenlər, arenlər dediyimiz bu doymamış sikli karbohidrogenlərin beynəlxalq nomenklaturaya görə adı CNH2N-6 ümumi formuna malik olan karbohidrogenlərə benzol sırası karbohidrogenləri deyilir. Və burada görürsünüz, 6 hidrogenin sayından 6 çıxılıb. Burada 6 dənə pi sistemi var və 6 karbon atomu sp2 hibridləşmə halındadırsa, demək onda bunlarda
Hibrid orbitalların sayı 4n-6 olacaq. İndi isə baxaq burada adlandırılmasına. Bunları adlandırmaq üçün beynəlxalq nomenklaturaya əsasən benzolun homologlarını adlandıranda buradakı əvəzedicinin, yəni alkil əvəzedicinin radikalın adı deyilir. Və sonra benzol sözü əlavə olunur. Məsələn, gördüyünüz kimi buradakı benzol həlqəsinə birləşmiş radikal metil radikaldır. Biz onu belə adlandıracağıq. Metil benzol. Buradakı etil radikalıdır. Ona deyəcəyik etil benzol. Buradakı isə izopropil radikalı olduğuna görə izopropil benzol deyəcəyik. Əgər molekulunda 2 və daha artıq radikal olarsa, onda halqadakı karbon atomları radikaldan başlayaraq elə nömrələnir ki, radikalların yerləşdiyi karbon atomlarının nömrələrinin cəmi kiçik olsun. Məsəl üçün, burada bax görürsünüz 2 metil radikalı var və 1-4 dimetil benzol. Burada isə bu cür yerləşir və kiçikdən böyüyə başlayır. Biz belə başlaya bilərik, düzdür? Buradan nömrələyərik 1-2-3-4-5. Onda 5 ilə 1-in cəmi 6 eləyir, amma buradan başlasaq 1 ilə 3-ün cəmi isə 4 eləyir. Ona görə biz bunları adlandırarkən radikalın yerini elə seçməliyik ki, karbon atomlarının nömrələrinin cəmi kiçik olsun. Onda biz bunu adlandırarkən nomenklaturaya əsasən deyəcəyik 1 metil, 3 etil, benzol. Bundan əlavə radikalların benzol həlqəsindəki vəziyyətinə görə biz bəzi söz önlüklərindən də istifadə edib adlandıra bilərik uşaqlar. Məsələn, benzolda əvəz olunmuş izomerlərində radikalların bir-birinə nəzərən yerləşməsini göstərmək üçün aşağıdakı söz önlərindən istifadə edirik. Burada əgər radikallar qonşu karbon atomlarındadırsa, 1-2, yəni 1-2 qonşu olarlarsa, orta sözündən əlavə edirik. Bu, demək, orta sözü, yəni yunanca mənası birbaşa deməkdir. Bir karbon atomu ilə ayrılarsa, yəni aralarında bir karbon atomu fərq olarsa, 1-3 vəziyyətində olarsa, onda meta önlüyündən istifadə edirik və qısa şəkildə M yazırıq. Bunun isə mənası sonrakı, növbəti deməkdir. İki karbon atomu ilə fərqlənərsə, yəni biri 1-də, biri 4-də yerləşərsə, bu vaxtı artıq 1-4, yəni para, 1-4-də yerləşən radikallara biz para söz önlüyünə əlavə edəcəyik. Para isə əks deməkdir. Yunanca mənası əks deməkdir və P hərfi ilə işarə olunur. Və burada gəlin indi biz baxaq, 1-2 dimetil benzol, belə də deyə bilərik. Və yaxud da O dimetil benzol, qısa şəkildə O dimetil benzol da deyə bilərik. Burada bir karbon atomu məsafə var aralarında və onda 1-3 dimetil benzolu biz meta, yəni M dimetil benzol adlandıra bilərik. Burada isə bir-birinə qarşı tərəfdədir, görürsünüz, həqiqətən də yerlərinə görə elə bu söz önlükləri istifadə olunur və onda deyəcəyik 1-4 dimetil benzol əvəzinə, Para dimetil benzol və yaxud da P dimetil benzol. Benzolun bir sıra homologlarının tarixi adından daha geniş istifadə olunur. Dediyimiz kimi, bu aromatik karbidrogenlər özləri də bunlara tarixən verilən addır. Homologlarının da tarixi adlarından istifadə olunur. Məsələn, bax, burada bir metil radikalı varsa, əgər benzola birləşibsə, onun adı tolloldur. Tarixən ona tollol deyilir. Burada artıq bunu indicə sizə başa saldım. O kisilol, yəni burada bir dənə metil radikalı olanda benzol həlqəsində tollol adlanır. İki dənə metil radikalı olanda ona kisilol deyirik. İndi o da baxırıq metil radikallarının yerləşmə vəziyyətinə. O əgər 1-2 vəziyyətindədirsə o kisilol, tarixən adı belədir. Yox, 1-3 vəziyyətindədirsə M kisilol, yox, 1-4 vəziyyətindədirsə P kisilol adlandırırıq. Və benzola izopropil radikalı birləşirsə, tarixən onun adı olur kumol. Biz bundan əvvəlcə biz onu nomenklaturaya görə adlandırdıq. Demək, izopropil benzol, amma tarixi adı isə onun kumoldur. Uşaqlar, bu əvvəlki dərslərimizdə biz hər bir sinifin nümayəndəsindən nəzərən bir hidrogen çıxardanda radikal alırdıq. Bu sinifdə də belə bir məsələ var və bunlarda demək bir hidrogen nəzərən çıxanda radikallar əmələ gəlir və gördüyünüz kimi benzol molekulunda həlqənin içində olan karbon atomundan bir hidrogen nəzərən çıxanda fenil radikal alınır. Yəni birbaşa həlqədən çıxarıqsa. Bir də var ki, bax bu oldu fenil radikalı. Görürsünüz, benzol həlqəsində yerləşən karbon atomuna birləşmiş hidrogen atomunu çıxardanda oldu fenil radikalı.
Amma burada isə yəni toluldan nəzərən, yəni metil radikalından bir, yəni benzol həlqəsində birləşmiş metil radikalından nəzərən bir hidrogen çıxardığında benzil radikalı alırıq biz. Burada isə uşaqlar, bax məsələ üçün tolol var burada, yəni metatolol radikalı. Burada, bax buradan, yəni bax bu hissədən olan karbon atomundan hidrogeni çıxardanda olur tolil radikalı, M tolil radikalı. Bu səsləndirdiyimiz, yəni dediyimiz radikalların içərisində benzil radikalından başqa, yəni benzil radikalının çıxmaq şərti ilə yadımızda saxlayırıq. Benzol həlqəsində yerləşən hidrogen, karbon atomlarından hidrogen qopararıqsa, orada artıq biz alırıq allil radikalları, yəni arenlərin radikalını almış oluruq. Amma burada isə artıq radikalın özündən hidrogen atomu çıxartmışıq, o allil radikalı hesab olunmur. Onun adı artıq benzil radikalıdır. Demək, tolil radikalı və M tolil radikalı, allil radikalı hesab olunur. İndi isə keçək aromatik karbohidrogenlərin izomerləşməsinə baxaq, görək onların izomer hansı izomerliklər göstərirlər. Bunlarda nə siniflər arası, nə vəziyyət, nə də həndəsi yoxdur. Bunlarda sadəcə quruluş izomerliyidir. Bu da quruluş izomerliyi, yəni siklə birləşmiş radikalın vəziyyətindən və quruluşundan asılıdır. Gəlin indi biz bir-bir bu izomerliklərə baxaq. Gördüyünüz kimi burada radikala görə, bax, radikal, metil radikalı birləşib, deyəcəyik, metil, benzol. Burada isə radikal 1-2 vəziyyətindədir, 2 metil radikaldır, deyəcəyik, 1-2 dimetil benzol. Yəni, burada artıq radikal gördüyünüz kimi normal quruluşlu propil radikalıdır. Burada isə radikal izomerləşmiş quruluşlu radikaldır, ona görə buna propil benzol, buna isə izopropil benzol deyəcək. Yəni, gördüyünüz bu izomerlər hamısı radikalların hesabına yaranır. Yəni, benzol həlqəsində heç bir dəyişiklik baş vermir. Və burada da gördüyünüz kimi 1-2 dimetil benzol bu şəkildə də yazıla bilər. Yəni, metilen qrupları, metilen radikalları qonşu karbon atomlarında da ola bilər, qarşı-qarşıya yerləşmiş karbon atomlarında da yerləşə bilər. Burada 1-2 dimetil benzol olursa, burada 1-4 dimetil benzol olur. Uşaqlar, bugünkü dərsimiz, yəni aromatik karbohidrogenlər haqqında bu mövzular, yəni onların homoloji sırası, quruluşu, benzol həlqəsinin vəziyyəti və onların izomerlikləri nən danışdıq və mən ümidvaram ki, siz dərsi başa düşdünüz. Gəlin indi isə biz öyrəndiklərimizi yoxlayaq. Kitabınızda belə bir çalışma var. Naftalin və difenil iki növəli aromatik karbohidrogenlərdir və indicə biz onu yazdıq, göstərdik. Onların molekulunda olan hidrogen atomlarının sayı da benzol molekulunda olan hidrogen atomlarının sayının iki mislinə bərabərdirmi? Fikrinizi əsaslandırın. Biz bilirik ki, benzol həlqəsində 6 dənə hidrogen atomu var. Bunu artıq əvvəlcə dərs keçəndə gördünüz və yazdıq, göstərdim. Yenidən mən yazıram. Baxın uşaqlar, görürsünüz 6 dənə hidrogen atomu var. İndi bizdə deyir ki, naftalin və difenil. İndi naftalini çəkək əvvəlcə. Və burada da karbon atomları və hidrogen atomlarını göstərirəm uşaqlar. İndi baxaq. Və buradakı karbon atomları görürsüz. Hər bir karbon atomundan 4 dənə xətt çıxmalıdır. Yəni 4 valentlidir. Və buradakı naftalində olan bu karbon atomları görürsüz. Demək, bir xətt belə gedir bu karbondan, biri aşağı gedir və biri isə buradakı sigma rabitənin yaranmasında, biri isə pi rabitənin yaranmasında iştirak edir. Biri isə digər benzol həlqəsinin karbonu ilə birləşir. Demək, burada artıq hidrogen birləşdirməyə onun imkanı qalmır. Və beləliklə, burada olan hidrogenlərin sayı benzol həlqəsində yerləşən hidrogenlərin sayının iki mislinə bərabər olmur. Düzdür, ona yaxın olur, amma iki mislinə bərabər olmur. Çünki 6-nın iki misli 12-dirsə,
Buradaki karbon atomlarının sayı ise gördüğünüz kimi 2 burada 4 ve ikisi de burada 8. 8'e beraberdir. Demek onda 2 misline beraber olmur. 2 mislinden az olur. 4 tane hidrojen atomu demek olar ki, yani ki bu benzol həlqəsindəki hidrogen atomlarının 2 mislindən, əslində benzol həlqəsində 6 dənə hidrogen atomu var. Amma onun 2 misli 12-dir. Burada isə 12 yox, 8 dənə hidrogen atomu var. İndi isə keçək difenilə baxaq. Difenildə isə artıq bir balaca fərqlidir naftalinə nisbətən. Çünki burada bir sigma rabitə vasitəsilə bunlar bir-birindən aralanır. Və buradakı hidrogen atomları, baxın, 5 dənə burada olur. 5 dənəsi isə digər həlqədə yerləşir. Və bunların cəmi edir 10. Yenə də benzol həlqəsindəki hidrogen atomlarının sayının 2 mislinə bərabər olmur. Niyə? Çünki burada yerləşən karbon atomlarının valentli imkanı imkan vermir ki, onlar özünə o sayda hidrogen atomları birləşdirsin. Uşaqlar, beləliklə bugünkü dərsimiz bu qədər. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşənə qədər. Hello, dear 10th graders. I welcome all of you in my today's lesson. In our today's lesson, we are going to learn how to write a descriptive paragraph. So the topic of our today's lesson, lesson 2, part 2, writing a descriptive paragraph. Let's get started. Dear students, you are given exercise number 2 in your student books. You are assigned to write a descriptive paragraph about Karabakh, the historical province of Azerbaijan, Shusha, the conservatory of Azerbaijan. You know that this year has been victorious for us. We have liberated our occupied lands. And today we'll learn with you how to write a best descriptive paragraph about this picturesque land, the heart of Azerbaijan, about Karabakh. Dear students, I would like to start with a quotation. Descriptive paragraph is an art form. It is painting a word picture in your reader's mind so that he sees clearly what you are describing. The purpose of descriptive writing is to make your reader feel like he is experiencing what you are reading by using sensory language. You can describe your motherland, you can describe your favorite food, your countryside, for example, your favorite country. You can describe landscapes or your hero, your be-all and the end-all, so anything you would like. And vivid writing is very important in descriptive paragraph. Dear students, if you want to write a clear and good descriptive paragraph, you need to use a range of language techniques, effective vocabulary, colorful adjectives and adverbs, and similes. And don't forget, take into consideration that if you want to write a good descriptive paragraph, you need to appeal at least to some of 5 senses. Let's continue. Let's speak about main steps of descriptive paragraph. There are 5 steps. The first step is brainstorming, structure, content, writing your first draft, and the reviewing, checking your writing. When you brainstorm, you design in your mind what you are going to write. For example, you can write where the place is. You can write about when it was built, or how does it or what does it look like, and what is special or interesting about this place. What can you do there, for example? What is your opinion of the place? And do you recommend to visit that place? Or why do you recommend people to visit that place? Then pay attention to the structure, dear students. For example, if you are planning to write about your favorite city, about your favorite place, for example, you want to write about London or about Baku,
You write the main, the topic sentence in the center of your essay. And then you choose subtopics. You connect the subtopics to your main sentence. Remember that your main sentence is your topic sentence. And here you write, you give information about the place, and then you write your controlling idea, when supporting idea, why you are writing, you are describing this place. Okay? So we are writing the main sentence, for example, we have chosen Baku, and we are writing subtopics. We attach them, we connect them to the main topic. You can speak about main attractions, for example, first about city center, main attractions, for example, population of Baku, of about museums, about universities. And if you want to write about Karabakh, because today we are going to write about Karabakh, we can write about history of Karabakh, about main attractions, about the fact that Karabakh is commercial center, about agriculture, and of course about Shusha, the conservatory of Azerbaijan. And now let's learn about structure. In the structure, you can write 1, 2, 3, even 4 paragraphs. In the first paragraph, you summarize your reasons why you are writing this descriptive writing. And in the second paragraph, you can give information both in general or in detail. And in the third paragraph, you say why other people like this place, what is more important, or what is most significant about this place, okay? And don't forget about conclusion. When you give conclusion, you rephrase your topic sentence, you rephrase your main idea, and you wrap up your paragraph. Then, and now let's speak about content. In content, you give examples of the things that people can do in this place. You explain why this place is interesting, for example, for travelers, for visitors, and why this place is important to people, for example. And don't forget to use a range of adjectives to describe site, appearance, or atmosphere. Dear students, you know that the purpose of adjectives is to describe. Adjectives describe people, places, or things. And by using colorful and variety of adjectives, you add flavor to your writing. You spice it up, okay? So take into consideration, if you want to have a clear and a good descriptive paragraph, use a variety of adjectives. Then you write your first draft. When you write your first draft, review, you look, and you have to pay attention if you have followed the plan. Then if you have checked it for mistakes, and if you have used the variety of adjectives and adverbs, similes in your writing. And you review, you check your work. When you check your work, you have to look through it carefully and see if you follow the grammar rules, if your writing, in your writing, you have correct word order, correct punctuation was followed, was observed, and if subject and the verb agreement is used correctly in your sentences, and if your sentences have metaphors, adjectives, similes, as I mentioned before. Okay, dear students, don't forget, when you check your work, you have to pay attention to the following steps. If you have used grammar correctly, if you have used punctuation rules, if you followed correct word order, if your writing has correct subject and verb agreement, and if you have used variety of adjectives, colorful adjectives, similes like, as, or like, and of course, prepositions of location.
And dear students, in your descriptive writing, vocabulary is also very important. If you see that your vocabulary is not rich enough, you can consult glossary or you can look the meaning of the new words up in the dictionary, unfamiliar words, for example. So, when we describe city center, which vocabulary we can use? Crowded, for example, noisy, bustling, picturesque, quaint, remote. If you describe the bad sides of the city, you can say that city, for example, city, dangerous. When you speak about main attractions, you can use this vocabulary: ancient, beautiful, spectacular, charming, magnificent, contemporary. When you speak about transport, congested, heavy, slow, fast. While speaking about museums, we can use these words, these adjectives: public, historical, national, for example, carpet museum, fine art museum. About population: ethnic, local, urban, total. About universities: state, private, famous, technical, and others. And I would like to give you vocabulary for describing landscapes or scenery. Picturesque we can use, grand, interesting or peculiar, wild and fine, lovely, wooden and rocky, beautiful, inspiring, luxuriantly pleasant, strikingly wild, splendid, impassable, glad and somber, magnificent and rocky, breathlessly exquisite, grand and romantic, sublime or rugged. Okay, dear students, while describing one place, you write about its location. And you need to write variety of prepositions of location. If you write prepositions of location only at the beginning of the sentence, your writing is pretty boring. So, you need to vary your prepositions of location. For example, you can say, only 10 minutes from where I live, or where close to, for example, in the town center, on the south coast, next to, opposite, is situated, located, in the center, heart, middle of, in the south, west, middle, east, southwest, southeast, to the left, to the right, right off, at the top, all around, and others. Then, and we use comparative and superlative adjectives. For example, the best, the most popular, the most interesting, as if something, two things are equal, or not so as, or not as, if they are unequal. Giving reasons is very important in your descriptive writing. For example, what I liked about, you give your reason, is, or the main reason I like this play, for example, is because, and then you continue develop your ideas. As I told you, and I'm keeping telling that you need to write adjectives, dear students. Don't forget that adjectives add flavor to your writing. They spice it up. For example, tiny, huge, modern, traditional, busy, crowded, interesting, historical, ancient, narrow, breathtaking, bare. I think that a big list of adjectives. Of course, we use nouns. Architecture, for example, design, history, facilities, stone, viewpoint, buildings, and others. And recommending is also very important. For example, why do you recommend to visit this place? This is a place every tourist should see, for example, or I would recommend a visit to, or if you are looking for something, don't miss a chance to visit, for example, this place. And you can also use useful phrases and expressions. For example, there are around, for example, has got a beautiful sights, mountains, landscape. This temple, for example, building was built, or the most fascinating, interesting point of the city. Something special about this place is, for example, which offers spectacular views
of the, for example, scenery of the place. Dear students, thank you very much for watching me. I think that our today's lesson has been productive. You have learned how to write a descriptive writing. Until the next time, I'm telling you bye, so long, take care. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz Elmi Texniki İnqilab ve Elmi Texniki İnqilabın dünya təsərrüfatına təsiriyle bağlı olacak. Bu ders sayesinde siz Elmi Texniki İnqilabın dünya təsərrüfatının ərazi ve sahəvi strukturuna təsirlerini qiymətləndirməyə bacaracaksınız. Bugünkü günümüzün əsas sualı nədən ibarətdir? Elmin inkişafı ilə təsərrüfatın inkişafı arasında hansı əlaqələr mövcuddur? Mövzuya keçməzdən əvvəl ilk öncə onu qeyd etmək istərdim ki, yer kürəsində təsərrüfatın inkişafı adətən təkamül yolu ilə baş verir. Tarixin müxtəlif mərhələlərində cəmiyyətdə baş verən proseslər təsərrüfatın inkişafında öz əksini tapır. Biz bunu Avropada sənaye çevrilişi ilə, məsələn 18-19-cu əsrlərdə əlaqələndirə bilərik. Daha sonralar bu elmi texniki tərəqqi, elmi texniki inqilabla baş verdi və elmi texniki inqilabın əsas xüsusiyyəti ondan ibarət idi ki, artıq inkişaf təkamül yolu ilə yox, sıçrayışla baş verir. Və yer kürəsində elmi texniki inqilabın kər təsərrüfatına, sənayeyə və digər sahələrə təsirləri təbii ki, coğrafyaçılar tərəfindən araşdırılır. Gəlin biz onların necə baş verdiyini və hansı sahələrdən ibarət olduğunu birlikdə xarakterizə edək. Elmi texniki tərəqqi, tərəqqi yolu ilə elmin texnikanın onun nəticəsində sənaye və kənd təsərrüfatının inkişafını özündə əks etdirir. Və sıçrayışla baş verən elmi texniki tərəqqi, elmi texniki inqilaba gətirib çıxardır. Və tarixin müxtəlif mərhələlərində bunların adları da bir qədər fərqli olmuşdur. Məsələn, atomun kəşfi və atom silahlarının kəşfi hərbi texniki inqilaba səbəb olur. Və daha sonralar artıq kompüterlərin, eyni zamanda digər mikroelektronikanın inkişafı mikroelektronika inqilabı olaraq adlandırılır. Və ümumi götürsək, bunların hər biri əslində elmi texniki inqilabın bir hissəsidir və başqa sahələrdə təzahürüdür. Elmi texniki inqilabın bir anlayış olaraq tərifi isə elmi kəşflərin istehsala tətbiqi nəticəsində bütün sahələrdə baş verən əsaslı keyfiyyət dəyişiklikləri kimi xarakterizə olunur. Və biz elmi texniki inqilabın müxtəlif əlamətlərini müşahidə edə bilərik. Elmi texniki inqilab əhatəlilik və ya universallıq əlamətinə malikdir. Bu o deməkdir ki, elmi texniki inqilab yalnız bir sahəni yox, ondan asılı olan, eyni zamanda bütün strukturu əhatə edən təsərrüfat sahələrinə təsir göstərir. Elmi texniki inqilab eyni zamanda elm və istehsal arasında güclü əlaqənin olmasını zərur edir. Və bunun nəticəsində yer kürəsində texnopolislər, texnoparklar yaranır. Biz növbəti slaydda onları sizinlə bərabər nəzərdən keçirəcəyik. Daha sonra elmi texniki inqilab insanların intellektual əməyinə olan tələbatı artırır. Yəni insanlar daha zehni işlə məşğul olurlar və əqli fəallıqları artaraq yeni növ xidmət sahələrini, yeni növ təsərrüfat sahələrinin formalaşmasına gətirib çıxardır. Eyni zamanda elmi texniki inqilab nəticəsində elm sahəvi genişlənməsi yox, dərininə inkişafı daha böyük füsət alır və bu son nəticədə təsərrüfat sahələrinin kompleks inkişafına gətirib çıxardır. İndi isə gəlin yer kürəsində mövcud olan texnoparklar, texnopolislərə nəzər yetirək və bunların yer kürəsində sayı o qədər də çox deyil və onlar elə bir mərkəzlərdir ki, artıq orada elm və sənaye birlikdə fəaliyyət göstərir və onlar elmin nailiyyətlərini sənaye müəssisələrində tətbiq etməklə daha yeni nailiyyətlər əldə edirlər. Və biz burada Amerika Birləşmiş Ştatlarında Silikon Vadisini, eyni zamanda Kanada'da Purdue Tədqiqatlar Parkını, ABŞ'da eyni zamanda biz Cummings Tədqiqatlar Parkını qeyd edə bilərik. Böyük Britaniyada biz Technium, Cambridge və Net Park olaraq hər üçünü səciyyələndirə bilərik. Finlandiyada biz Otaniemi adını qeyd edə bilərik. Eyni zamanda Fransanın cənub hissəsində Sofia Antipolisi qeyd edə bilərik. Həmçinin Çində Z-Park, eyni zamanda Yaponiyada biz Kansai Elm Şəhərini qeyd edə bilərik ki, bunlar yer kürəsinin əsas məşhur və ümumi dünyada tanınan texnopolisləridir.
Həmin şəhərlərin məhsulları yer kürəsini əsasən mikroelektronika, eyni zamanda daha dəqiq cihazlarla təmin edir ki, bu da müasir dövrdə insanların və yaxud da hansı sənaye müəssisələrinin bu məhsulları olan tələbatını müəyyən mənada ödəyir. İndi isə gəlin elmi-texniki inqilabın mürəkkəb strukturuna daxil olan elementləri biz sadalayaq və onlar haqqında qısa məlumat verək. Elmi-texniki inqilabın tərkib hissələrinə elm, texnika və texnologiya, istehsal və idarə etmə aiddir. Təbii ki, bunların hər biri ayrı-ayrılıqda elmi-texniki inqilabın xüsusiyyətlərini özündə əks etdirir və ayrı-ayrı olsalar belə onlar bir vəhdəti, bir kompleksi təşkil edir. Bunlar haqqında daha genişləndirilmiş məlumat isə bu slaydə əks olunmuşdur. Elm dərininə inkişaf etmiş, yeni institutlar yaranmışdır. Bu, elmin xüsusiyyəti hesab olunur. Texnika və texnologiyanın tətbiqi istehsalı artırmış, təbii ehtiyatlardan səmərəli istifadə imkanları yaratmışdır. Təkamül və inqilab yolu ilə inkişaf etməkdədir. Biz texnika və texnologiyanın təkamül yolu ilə inkişaf etdiyi ölkələrə əsasən inkişafda olan ölkələrin və həmçinin inkişafda olan ölkələrin yeni sənaye ölkələrini bura daxil edə bilərik. Lakin inqilab yolu ilə inkişaf edən texnika və texnologiyanın inkişaf etdiyi ölkələrə isə əsasən biz aid edə bilərik. Yüksək səviyyədə inkişaf etmiş və texnika və texnologiyanın istehsalı ilə daha çox tanınan dövlətlər bura daxildir. Hansı ki, böyük yedilə daxil olan Amerika Birləşmiş Ştatları, Almanya, Fransa, İngiltərə, eyni zamanda bu qrupa daxil olmayan Cənubi Koreyanı biz texnika və texnologiyanın inqilab yolu ilə inkişaf etdiyi ölkələrə daxil edə bilərik. Eyni zamanda istehsalın inkişafında da yeni istiqamətlər formalaşmışdır. Elektronlaşdırma, avtomatlaşdırma, yenidən qurma, yeni materialların istehsalı, biotexnologiya və kosmikləşmə kimi sahələr də formalaşmışdır. İdarə etmədə isə yeni bir modellər artıq yer kürəsində tətbiq olunur və avtomatlaşdırılmış idarə etmə sistemləri də formalaşmışdır ki, bu da hansı ki idarə etməni daha səmərəli təşkilli və eyni zamanda müxtəlif prinsiplər üzərində qurulmasını özündə əks etdirir. Biz istehsalın inkişafında formalaşmış yeni istiqamətlərə, burada dərsimizdə verilmiş cədvəl əsasında da diqqət yetirə bilərik. Burada hər biri haqqında ətraflı məlumat yazılmışdır ki, onları siz dərsinizi oxuyan zaman daha yaxşı dərindən tədqiq edəcəksiniz. İndi isə gəlin, ümumiyyətlə, yer kürəsində təsərrüfatın sektorları ilə bağlı məlumatı bir xatırlayaq. Biz bunu ötən illərdə təbii ki, sizinlə bərabər bu mövzuları keçmişdik və bu mövzular daxilində olan elementlərin müasir dövrdə elmi-texniki inqilabla əlaqəsini müəyyən etməyə çalışacaq. İqtisadiyyatın bildiyiniz kimi 4 sektoru var idi. Birinci sektor əsasən hasilat sənayesi, oduncaq tədarükü və kənd təsərrüfatı sahələri aid idi. İkinci sektora əsasən emalıcı sənaye sahələri daxil idi. Üçüncü sektora xidmət sahələri, dördüncü sektora isə informasiya sahəsi aid idi. Və biz müasir dövrdə elmi-texniki inqilabın bu sektorlar arasında əsasən işçi qüvvəsinin istiqamətlənməsini və yaxud da yer dəyişməsinə diqqət etsək görərik ki, birinci və ikinci sektorda çalışan əhali əsasən üçüncü, dördüncü sektora istiqamətlənir. Yəni, müasir dövrdə insanların həmin sahədə işlərini qurması ilə bağlı olan proseslər aktualdır. Və bu prosesləri biz gördüyümüz halda elmi-texniki inqilabın həm sahəvi quruluşuna, həm də ərazi quruluşuna təsirlərini də təhlil etməliyik. Bu nə deməkdir? Bu anlayışı gəlin bir qısa izah edək. Elmi-texniki inqilab təsərrüfat sahələrinin quruluşuna təsir edir, eyni zamanda təsərrüfat sahələrinin ərazidə yerləşməsinə birbaşa təsir edir. Sahələrinə nə mənada təsir edir? Təbii ki, sahələrin içərisində müxtəlif inkişaflar nəzərdə tutulur. Bunları biz sizinlə daha dərindən tədqiq edəcəyik. Eyni zamanda təsərrüfat sahələrinin ərazidə necə yerləşməsi də burada ön plana keçir. Təsərrüfatın sahəvi quruluşuna təsirlərini biz təkamül yolu ilə nəzərdən keçirsək, əvvəllər bilirik ki, təsərrüfatın sahəvi quruluşunda aqrar təsərrüfat sahələri daha üstün idi. Daha sonra artıq müəyyən təkamül prosesinin baş verməsi xüsusilə 18-ci əsr, 19-cu əsrlərdə artıq sənaye mərhələsi baş verdi və sənaye mərhələsində
sanayi sahalarının inkişafı göz önüne geldi. Aynı zamanda biz post sanayi veyahut da onun içerisinde daha yaxşı inkişaf etmiş bir mərhəli olarak modernleşme mərhəlisinde qeyd edə bilər ki, bu mərhələdə artıq elmi-texniki inqilabın nəticələri təsərrüfata birbaşa, xüsusilə sanayi sahalarına birbaşa təsir göstərdi. Həmçinin biz təsərrüfatın ərazi quruluşunda da müəyyən fərqlər müşahidə edə bilərdik. Əvvəl xüsusilə ölkələrdə hansı ki aqrar təsərrüfat sahələrinin formalaşdığı monokultur ölkələrdə təsərrüfatın ərazi üzrə yerləşməsində də bir monosentriklik müşahidə olunurdu. Yəni bir mərkəzdə cəmlənmə, xüsusilə sənayenin ilkin inkişaf elədiyi dövrlərə də bunu aid edə bilərik. Lakin daha yaxşı inkişaf etmiş ölkələr üçün təsərrüfatın ərazilər üzrə paylanması çox sahəli oldu və eyni zamanda çox əraziləri əhatə etdi. Bu isə polisentrik təsərrüfat sahəsinin formalaşmasına gətirib çıxardı. İndi isə gəlin ərazi quruluşlarında olan həmin fərqləri biz müxtəlif formalarda sizinlə bölüşək. Polisentrik formada əsas xüsusiyyət ondan ibarətdir ki, ölkə üzrə ərazidə təsərrüfat sahələrinin paylanmasında çoxlu mərkəzlər mövcuddur. Və bu mərkəzlərin müxtəlif funksionallığı da vardır. Biz onları ümumi şəkildə desək, təbii ki, bunlar bir ölkədə hamısı ola da bilər, olmaya da bilər. Burada biz müşahidə edirik yüksək inkişaf etmiş rayonlar. Baxın, hal-hazırda əsasən bu cür inkişaf etmiş rayonlar ölkələrin dəniz sahillərinə, xüsusilə okean sahillərinə yerləşdirilir ki, orada həm ticari əlaqələrin qurulması çox rahatdır, həm xammal mübadiləsi çox rahatdır, xammalın idxalı həmin ərazilərdə daha yaxşı gedir. Həmçinin biz bu ərazilərdə birbaşa nəqliyyat əlaqələrinin üzərində qurulmasına yanaşı əlverişli iqtisadi coğrafi mövqeyi də dəyərləndirməliyik. Həmin ərazilər bütün dünya ölkələrində, xüsusilə dəniz limanlarına doğru istiqamətlənmişdir. Köhnə sənaye rayonları da qeyd oluna bilər, hansı ki bunlar sənaye dövründə, xüsusilə xam malın çıxarıldığı ərazilərdə biz bunları qeyd edə bilərik. Bu ərazilər hal-hazırda tənəzzülə uğramış regionlar hesab olunur, lakin ənənəvi qalmış təsərrüfat sahələri müəyyən mənada orada inkişaf etmişdir. Aqrar rayonlar vardır ki, hansı ki bu ərazilərdə artıq kənd təsərrüfatının inkişafını biz müşahidə edirik. Yəni, sənayenin inkişafı olan mərkəzlər kənd təsərrüfatının inkişafı ilə eyni sahələri paylaşmır. Daha müxtəlif ərazilərdə daha yaxşı faydalı iş görmək mümkündür. Bu baxımdan inkişaf etmiş ölkələrdə bu sahələr bir-birindən ayrılır. Eyni zamanda yeni mənimsənilən rayonlar var ki, hansı ki bu ərazilərdə xammal ehtiyatları mövcud olmuşdur, lakin potensial ehtiyat olaraq istifadə olunmamışdır və həmin ərazilər yeni mənimsənilən regionlar olaraq da səciyyələndirilə bilər. Eyni zamanda hansı ki dünyanın istifadə olunmayan, yəni mənimsənilməyən sahələrinin də mənimsənilməsini biz bu qrupa daxil edə bilərik. Biz həmçinin monosentrik təsərrüfat formasının mövcud olduğu, yəni monosentrik ərazi quruluşunun mövcud olduğu ölkələrlə bağlı sxematik təsvirlərə də nəzər yetirə bilərik. Burada siz görürsünüz Türkmənistan nümunəsində müxtəlif regionlarda mərkəzlər formalaşsa da, lakin bu mərkəzlərin bir-biri ilə əlaqələri çox zəifdir və bu mərkəzlərin funksionallığında da müəyyən dərəcədə problemlər mövcuddur. Əsas problemlər nələrdən ibarətdir? Onlar sırf hansısa bir xam məhsulun birbaşa ixracı ilə bağlı olan mərkəzlər hesab olunur. Yalnız bir mərkəzdə hansı ki sənaye sahələrinin, elmin inkişafı baş verir. Belə modelə biz monosentrik forma adını verəcəyik və bu formanın mövcud olduğu ölkələr əsasən inkişaf etməkdə olan ölkələrdir ki, hansı ki vahid mərkəzlərdə təsərrüfatın formalaşması baş verir. Belə ölkələrdə də bir sıra problemlər yaşanır. Həmin problemlərin həlli istiqaməti olaraq biz polisentrik modelin formalaşdığı ölkələrin nümunəsini verə bilərik ki, onlar da regional siyasət apararaq, həmçinin Azərbaycan üçün də biz bunu qeyd edə bilərik, regionların iqtisadi inkişafı ilə bağlı müxtəlif dövlət proqramları həyata keçirməklə təbii ki, əhalinin bir mərkəzdən digər mərkəzlərə paylanmasını təmin etmək olar. Bu da həmin ərazilərdə birbaşa sənayenin, eyni zamanda kənd təsərrüfatının inkişafı ilə mümkündür. Bugünlük dərsimiz bununla kifayətlənir, dəyərli şagirdlər. Mövzu sonlarında verilmiş tapşırıqları mütləq işləmək lazımdır ki, biliklərinizi daha da möhkəmləndirəsiniz. Diqqətinizə görə sağ olun, özünüzü və ətrafdakılarınızı koronavirusdan qoruyun. Növbəti dərsdə görüşənə dək.
Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu sadə trigonometrik tənliklər və onlara aid misal həlli olacaqdır. Sadə trigonometrik tənliklər dedikdə biz sinus x bərabərdir a, kosinus x bərabərdir a, tangens x bərabərdir a və kotangens x bərabərdir a tənliklərini nəzərdə tutacağıq. İlk öncə gəlin sinus x bərabərdir a tənliyinin həlli ilə tanış olaq. Bildiyimiz kimi sinus x funksiyasının qiymətlər çoxluğu mənfi bir-bir parçasıdır. Yəni sol tərəfin dəyişmə oblastı mənfi bir-birdir. Ona görə əgər modulda a böyükdür 1 olarsa bu tənliyin həlli olmayacaq. Biz modulda a kiçikdir bərabərdir 1 hallarına baxacağıq. Deməli, modulda A kiçikdir, bərabər 1 olarsa, sinus X bərabərdir, A tənliyinin həlli var. İndi bu həlli necə tapacaq? Eyni koordinat sistemində biz həm Y bərabərdir sinus X, həm də Y bərabərdir A düz xəttinin qrafikini quraq. Şəklə diqqət etsək, görərik ki, Y bərabərdir A düz xətti sinusoidi sonsuz sayda nöqtədə kəsir. Sinusoid dedikdə, yəni biz Y bərabərdir sinus X funksiyasının qrafikini nəzərdə tuturduq. Əgər biz bu tənliyin 0, 2 pi parçasındakı həllərini tapsaq, onda ümumi həlli üzərinə sinusun dövrlərini əlavə etməklə ala bilərik. Qrafikdən göründüyü kimi 0, 2 pi parçasında sinus x bərabərdir a tənliyinin 2 kökü var. Həmin köklərdən biri alfa olarsa, əgər mən buna alfa desəm, onda ikinci nöqtə pi minus alfa olar. Deməli, sinus x bərabərdir a tənliyinin köklərindən biri alfa olur, digəri isə pi minus alfa olur. Təbii ki, 0, 2 pi parçasında. Və sinus x funksiyasının dövrü funksiya olduğunu nəzərə alsaq, onda sinus x bərabər a tənliyinin biz həllini x bərabərdir alfa üstəgəl 2 pi k və x bərabərdir pi minus alfa üstəgəl 2 pi k şəklində yaza bilərik. Bu iki həlli isə birləşdirsək, biz ümumi halda sinus x bərabərdir a tənliyinin həlli üçün yaza bilərik ki, x bərabərdir mənfi bir üstü n vurulsun alfa üstəgəlinsin pi n. Həqiqətən də bu düstur hər iki həlli özündə saxlayır. Çünki n bərabərdir 2k olarsa, biz alırıq ki, x bərabər alfa plus 2 pi k. Yox, n bərabərdir 2k plus 1 olarsa, yəni n tək ədəd olarsa, onda biz x bərabərdir pi minus alfa üstəgəl 2 pi k həllini alırıq. Bildiyimiz kimi, sinus x bərabərdir a tənliyinin mənfi pi bölü 2 parçasında yeganə kökü var. Və biz bu kökü x bərabərdir arksinus a ilə işarə etmişdik. Onda biz sinus x bərabərdir a tənliyinin ümumi həlli üçün x bərabərdir mənfi bir üstü k vurulsun arksinusa üstə gəlinsin pi k şəkilində düstur alırıq. Bu düstur sinus x bərabərdir a tənliyinin həllini göstərir. Təbii ki, burada k tam ədəddir. İndi isə bir neçə nümunəyə baxaq. Tax ki, bizdən sinus x bərabərdir 2-də 1 tənliyini həll etməyimizi tələb edir. Onda düstura görə mən yazacağım x bərabərdir mənfi bir üstü k vurulsun arksinus 2-də 1 üstə gəlinsin pi k-ya. Buradan da x bərabərdir, mənfi bir üstü k vurulsun, arksinus 2-də 1 pi bölü 6-dır, üstə gəlinsin pi k-ya. K da daxildir zetə. Beləliklə, sinus x bərabər 2-də 1 tənliyinin bu şəkildə həllini alırıq və buradan da görünür ki, bu tənliyin sonsuz sayda həlli var. Əgər hər hansı bir intervala və ya parçaya düşən həll tələb olunsa, onda biz burada k-ya qiymətlər verib, həmən tapdığımız ədədi verilən intervala düşüb-düşmədiyini yoxlamalıyıq. Sinus x bərabərdir
kök altında 2 böl 2 tənliyinə baxaq. Tax ki, bizdən bu tənliyin 0,3 pi parçasındakı həllərini soruşur. Yəni, bu parçada bu tənliyin neçə həlli var? Əvvəlcə, ümumi həlli yazacağım. X bərabər mənfi 1 üstü k. Arksinus kök altında 2 bölünsün 2. Üstə gəlinsin pi k'ya. Onda x bərabər mənfi 1 üstü k. Vurulsun pi bölünsün 4. Üstə gəlinsin pi k alırıq. K da daxildir z'ə. İndi k'ya qiymətlər verək. Görək alınan ədədlər bu parçaya düşür ya düşmür. K bərabərdir 0 olarsa, başlanğıc kök kimi x 0 qeyd edəcəm. X 0 bərabər olacaq pi bölünsün 4'ə. K bərabərdir 1 olarsa, x 1 bərabərdir. Mənfi pi böl 4, üstə gəlinsin pi. Bu bizə 4'də 3 pi'ni verəcək. K 2 olarsa, x 2 bərabər olacaq. Pi böl 4, üstə gəl 2 pi'yə. 4'də 9 pi verəcək. X 3 bərabərdir. Mənfi 1 üstə 3, mənfi 1 verir. Burada mənfi pi böl 4 olur. Üstə gəlinsin 3 pi. Yəni, mənfi pi böl 4, üstə gəl 3 pi. Bu bizə 4'də 11 pi'ni verir. K'nın yerine 4 yazdıqda isə x 4 bərabər olur. Pi böl 4, üstə gəl 4 pi. Artıq bu verilən intervaldan və yaxud da parçadan kənara çıxır. Beləliklə alırıq ki, verilmiş tənliyin 0, 3 pi parçasında 4 dənə kökü var. 3-ü buradadır, x 0, x 1, x 2. 4-cü kökü isə x 3-ə bərabərdir. Artıq x 4 kökü bu parçaya düşmədi. K-ya mənfi qiymətlər də versək, yenə verilən parçaya düşmür. İndi isə cosinus x bərabərdir A tənliyinin həllinə baxaq. Sinusda olduğu kimi, yenə burada da modulda A böyükdür. 1 olarsa bu tənliyin həlli yoxdur. Çünki cosinus x funksiyasının da qiymətlər oblasında mənfi 1-1 parçası idi. Bu halda boş çoxluqdur, tənliyin həlli yoxdur. Amma modulda A kiçikdir, bərabərdir. 1 olarsa bu tənliyin həlli var. Yenə eyni bir koordinat sistemində həm cosinus x-in qrafikini quracam, həm də y bərabərdir A düz xəttinin qrafikini quracam. Bildiyimiz kimi cosinus x funksiyası cüt funksiyadır. Əgər bu nöqtəyə alfa desəm, onda bu nöqtə mənfi alfa olar. Beləliklə alıram ki, 0, 2 pi parçasında da cosinus x bərabərdir A tənliyinin 2 kökü var. Həmən köklərdən biri alfadır, digəri isə mənfi alfadır. Onda ümumi həlli mən x bərabərdir alfa plus dövrün tam misillərini də üzərinə gələrəm. X bərabər alfa plus 2 pi k. Və x bərabərdir, mənfi alfa plus 2 pi k olar. Bu iki həlli isə birləşdirib, ümumi halda cosinus x bərabərdir A tənliyi üçün belə bir düstur yaza bilərik ki, x bərabərdir plus minus alfa üstə gəlinsin 2 pi k'ya. Və alfanı da belə təyin edə bilərik. Cosinus x bərabərdir A tənliyinin 0 pi parçasındakı kökü arc cosinus A idi. X bərabər arc cosinus A kimi təyin edə bilərik. Onda cosinus x bərabər A tənliyinin həlli üçün biz x bərabərdir plus minus arc cosinus A üstə gəlinsin 2 pi k alaraq. İndi cosinus x bərabər A tənliyinin həllinə aid bəzi misallara baxaq. Tutaq ki, bizə cosinus x bərabər 2-də 1 tənliyini həll etmək tələb edir. Onda x bərabərdir. Düstura görə yazacağım. Plus minus arc cosinus 2-də 1 üstə gəlinsin 2 pi k-ya və buradan da x bərabərdir. Plus minus pi bölünsün 3 üstə gəlinsin 2 pi k alaraq. Başqa bir nümunəyə baxaq. Tutaq ki, cosinus x bərabərdir. Mənfi kök altında 3 bölü 2 tənliyini həll etməyimizi tələb edir. Yenə düstura görə mən x bərabərdir plus minus arc cosinus mənfi kök altında 3 bölünsün 2 üstə gəlinsin 2 pi k yazacağım. Və buradan da x bərabərdir plus minus
Arkkosinus mənfi x bildiyimiz kimi pi minus arkkosinus x'ə bərabər idi. Onda mən arkkosinus mənfi kök altta 3 bölünsün 2 üçün pi minus arkkosinus kök altta 3 bölü 2. Yəni pi bölünsün 6 alaram. Bu da bərabərdir. 6'da 5 pi olar. Beləliklə bu 6'da 5 pi'ye bərabərdir. Onu da alıram 6'da 5 pi. Üstə gəlinsin 2 pi k'ya. Həm sinus x bərabər a tənliyi, həm kosinus x bərabər a tənliyi üçün bir neçə xüsusi halı var. İndi o xüsusi hallara diqqət yetirək. Birinci sinus x bərabərdir 0. Sinus x bərabərdir 1. Və sinus x bərabərdir mənfi 1. Biz sinus x funksiyasının qrafikini danışanda o x oxun kəsdiyi nöqtələri qeyd etmişdik. 0-da kəsirdi, pi-də kəsirdi, 2-pi-də kəsirdi, mənfi pi-də kəsirdi və s. Yəni sinus x bərabərdir 0 tənliyinin kökləri sadəcə x bərabərdir pi vurulsun k-ya. K daxildir. Burada z-ə. Yəni pi-nin istənilən bir tam mislində sinusun qiyməti 0-a çevrilir. İkinci sinus 1-i harda alır? Sinus 1-i ilkin olaraq 90 dərəcədə alır. Növbəti həlləri isə 90-ın üzərinə sinusun dövrünün misillərini əlavə etməklə alınır. Yəni x bərabərdir pi bölünsün 2 üstə gəlinsin 2 pi k-ya. K da daxildir z-ə. Sinus x bərabər mənfi 1-in həlli isə sinus tək funksiya olduğundan x bərabər olacaq mənfi pi bölü 2 üstə gəlinsin 2 pi k-ya. Yenə k daxildir z-ə. Yəni sinusun bu 3 xüsusi halında artıq əvvəl öyrəndiyimiz düsturdan istifadə olunmur. Həllər mənfi 1 üstü k şəklində deyil, bu şəkildə olur. Eyni qayda ilə kosinusa da baxaq. Kosinusda da 3 dənə xüsusi hal var. Kosinus x bərabər 0, kosinus x bərabərdir 1-ə və kosinus x bərabərdir mənfi 1-ə. Kosinus 0-ı ilkin olaraq 90 dərəcədə alır. Digər həlləri isə artıq burada pi bölü 2-nin üzərinə 2 pi-nin tam misillərini yox, pi-nin tam misillərini əlavə etmək kifayətdir. 90-da aldıqdan sonra isə 270-də, 540 dərəcədə və s. Yəni, pi k kifayətdir. K da daxildir z-ə. İkinci, kosinus x bərabərdir 1-in həlli nə olur? Kosinus 1-i ilkin olaraq 0 dərəcədə alır. Daha sonra isə ki, həlləri isə 0-ın üzərinə 2 pi-nin tam misillərini əlavə etməklə alınır. Yəni, x bərabər olur sadəcə 2 pi k-ya. K daxildir z-ə. Belə də deyə bilərik ki, kosinus x 1-i pi-nin cüt misillərində alır. Mənfi 1-i isə ilkin olaraq kosinus 180 dərəcədə, yəni pi-də alır. Digər həllərdə pi-nin üzərinə 2 pi-nin tam misillərin əlavə etməklə alınır. 2 pi k-ya. Buradan k daxildir z-ə. İndi isə tangens x bərabər a və kotangens x bərabər a tənliklərinin həlli ilə tanış olaq. Biz bilirik ki, tangensin qiymətlər oblastı istənilən ədəddir. Ona görə A-nın istənilən qiymətində A daxildir R olarsa, bu tənliyin həmişə həlli olacaq. Bunu qrafikdə də görmək olar. Əvvəlcə tangensin qrafikini çəkərik. Daha sonra isə Y bərabərdir A düz xəttinin qrafikini çəkərik. Və buradan görünür ki, Y bərabərdir A düz xətti ilə tangensin qrafiki sonsuz sayda nöqtədə kəsişir. Yenə də bu o deməkdir ki, tangens x bərabər a tənliyinin də sonsuz sayda həlli var. Başlanğıc həll x bərabərdir arc tangens a olur və ümumi həlli isə tangensin dövrü bildiyimiz kimi pi-yə bərabərdir. Ümumi həlli x bərabərdir arc tangens a üstə gəlinsin pi k-ya bərabər olur. Məsələn, belə bir tənliyə baxaq. Tangens x bərabərdir. Kök altda 3 tənliyini həll edin. X bərabərdir. Arc tangens. Kök altda 3. Üstə gəlinsin pi k-ya.
Ve arktangens kök altdaşı da bize pi bölünsün 3'ü verir, yani 60 derece. Üstüne gelinsin pi k'ya. Tangens x ve kotangens x tənliklerinin həlli sinus x ve kosinus x'e nəzərin daha sadedir. Yani imumi düstur baxımından. Məsələn, tutaq ki, bizden tangens x bərabərdir. 5 tənliyini həll etməyi soruşur. Bu tənliyin təbii ki, həlli var. Çünki tangens dediği istənilən ədədə bərabər ola bilir. Ümumi həll x bərabər olacaq. Arktangens 5 üstə gəlinsin pi k'ya. Burada biz arktangens 5'in dəqiqliyilə neçə dərəcə olduğunu bilmirik. Cavab sadəcə belə də saxlanılır. Eyni qayda ilə biz kotangens x bərabərdir A tənliyinin də həlli üçün x bərabərdir arc kotangens A üstə gəlinsin pi k alaraq. Burada da təbii ki A istənilən ədəddir. A'nın istənilən qiymətində bu tənliyin həlli var. Məsələn, tutaq ki kotangens x bərabərdir kök altda 3 tənliyin həll etməyimizi tələb edir. Onda x bərabərdir arc kotangens kök altda 3 üstə gəlinsin pi k-ya və buradan da x bərabərdir pi bölünsün 6 üstə gəlinsin pi k alırıq. Belə bir tənliyə baxaq. Tangens 2x minus pi bölünsün 3 bərabərdir 1-ə. Burada 2x minus pi böl 3-ə biz müəyyən bir t kimi baxsaq, yenə tangens t bərabərdir 1 tənliyin alırıq. Ondan sonra isə qayda eynidir. Yəni 2x minus pi böl 3 bərabərdir arc tangens 1 üstə gəlinsin pi k yazmalıyam. Və buradan da 2x minus pi böl 3 bərabərdir. Arktangens 1 bizə pi bölünsün 4-ü verəcək. Pi böl 3-ü sağ tərəfə keçirəcəm. 2x bərabərdir. Pi böl 4 üstə gəlinsin. Pi böl 3 üstə gəlinsin. Pi k-ya. Və buradan da 2x bərabərdir. Pi böl 4 ilə pi böl 3-ü topladıqda 12-də 7 pi verir. Üstə gəlinsin pi k-ya. Və bizə təbii ki x-i tapmaq lazımdır deyə hər tərəfi 2-yə böləcəm. X bərabər olacaq 7 pi bölünsün 24 üstə gəlinsin pi k bölünsün 2-yə. Əziz şagirdlər, bugünkü dərsimizin mövzusu sadə trigonometrik tənliklər və onlara aid misal əldə idi. Çox sağ olun, növbəti dərslərdə görüşənədək.